Salam, Kanal 13-ün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbərlərinin qısa anonsunu izləyək. Oqtay Əsədov şəhid ailələri ilə bağlı göstəriş verib. Elmar Vəliyevi ölümdən qutaran polis danışdı. Bakı meriyasına yeni təyinat oldu. Bugün Milli Məclisin önündə şəhid ailələr aksiya keçiriblər. Onlar şəhid ailələrinə veriləcək qan pulunun ödənilmədiyini bildiriblər. Mən atamın qan pulunu tələb edirəm. Mənim atamın qan pulunu heç bir dövlət məmuru yeyə bilməz. Bu ilin aprel ayının 19-unda Prezident şəhid ailələrinin sosial rifahının yaxşılaşdırılması üçün birdəfəlik 11 min manat müavinət verilməsi ilə bağlı fərman imzalamışdı. Ancaq görünən odur ki, hələ də şəhid ailələri bu sərəncamdan yararlana bilmir. Belə ki, vətəndaşlar birdəfəlik yardım almaq üçün müraciət etdikləri sosial müdafiə fondundan maddi yardımı ala bilmədiklərini öyrənirlər. Səbəb isə güya artıq bu məbləğin onlara çatmasıdır. Bu səbəbdən bugün səhər saatlarında şəhid ailələri Milli Məclisin qarşısında aksiya keçiriblər. O 500 manı yerinə 500 manat alsın, ancaq yerdə qalanı qaytarsın versin. Mən də anıyam, bir dəfə də mənim üzüm gözüm, mən halamın qan pulusunu almışam. Bir tikəsindən üçün, mənim oğlum milyon, trilyona dəyir. Amma mənim ələzim yox ki, 11 milyon göz düşmüşəm ki, anam, balamın qan pulusunu qaytarsınlar. Xarş edirəm, yenə ay prezident, prezidentimiz, xarş edirəm, bir ana kimi, bir şəhid anası kimi xarş edirəm. Bu mezarı, bu qanunu sən çıxardın, nədən ola bildi ki, 840 nəfər zadda gəldi bu şəhid ələləri deyəcək almışsınız. Niyə, harada aldıq? Göz qazımdan bozadın, o şeyi göz qazın, siyahını göz qazın, görüm kim alıb? Bizim evdə heç kim almıyor. O şəhid ələsi mənəm. Vəkiyyə və Gülnaz Mürza qızı. Oğlum Vəkiyyə Öftəli Teymiroğlu. 1993-ün 28 dekabrdə Ağdam rayonunda gedən döyüşədə hələk olub. 24 ildir, ölüm o da o şəhidlərdədir. Mən də baxma, əyərim operasiyonum, xəstə olmuşam oğlumdan görə. Valla, billah, mən bir manat almamışam. Hası yerdən almışam, orayı görsəsinlər. Gedim oradan mən adımı, fəminimi çıxartırım, görürüm, həqiqdir, yoxsa yox. Niyə yalan danışırlar? Atam yazıyor. Gülməmədov Tarlan, dünya malı qızıdır. Oğlunuz da şəhid olur? Oğlumun özü də Gülməmədov Ədələtdir. Harada şəhid olur? Şəhid ailələri ayrı şəkildə qoyulmaz. Qardaş, mən onları çəkirəm, mən sizi çəkmirəm ki, gözləyə qədər. Mən üzü o tarafa çəkirəm. Dərman verdi. Məmurlar imkan vermir. Məmurlar imkan vermir. Hər şəhid ailəsi qabağına alıb yazıb. 50 min manat alınmıyor. Əgər prezidentimiz seçmirsə, heç kəsin onu seçməyə etmiyəlim. Sizin probleminiz konkret nədir xan? Mən polis şəhid ailəsiyəm. Bu prezidentimizin hörmət edirik. Hər bir bütün onun elə bil qayda qanunu, əmrinə. Milli Məclisin bugün keçirilən plenar iclasında parlamentin sədri Oqtay Əsədov müavinət ala bilməyən şəhid ailələri ilə bağlı göstəriş verib. Oqtay Əsədov iclasda deyib ki, bu məsələ mütləq həll edilməlidir. Ümumiyyətlə yanaşma dəyişməlidir. Hər şeyi Milli Məclis edə bilməz ki, parlament şəhid ailələri ilə bağlı nə mümkündürsə etdi, iclaslar keçirdi, müraciətlər etdi. Prezident İlham Əliyevin müvafiq sərəncamından sonra bu məsələ həllini tapmalıdır. Tövsiyə edirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Azər Sığortanın əməkdaşları parlamentə dəvət edilsin, məsələ müzakirə olunsun. Milli Məclisin bugünkü plenar iclasında bir neçə deputat müavinət ala bilməyən şəhid ailələrinin məsələsini qaldırıblar. Əfqan muxtarlığının bir saada dək yaxşının altında saxlanıldığı deyilir. Jurnalistin həyat yoldaşı bu barədə açıqlama verib. Onun sözlərinə görə, jurnalisti güya tibb məntəqəsinə icazəsiz getdiyinə görə Karsa salmaqla cəzalandırıblar. Təəssüf ki, Əfqanın işgəncəyə məruz qaldığı doğrudur. Oktyabrın 7-sində tibb məntəqəsinə güya icazəsiz getdiyinə görə onu Karsa salıblar. Karsa salınarkən geyindirilən paltarlar çirkli, iyili, qoxulu olduğundan o paltarları geyinməkdən imtina edib. Bundan sonra Əfqanı bir saat edə yaxşın altında saxlayıblar. O yaxşın altında saxlanmasından əvvəl mənə bildirmişdi ki, bel və kürək nahiyələrində ağrılar var. Həkim müayinə edib
dərman yazmışdı. Sağlamlığında problemlər olduqla müalicə aldığı halda yaxşının altında saxlayıblar. Əslində, tibb məntəqəsini tərk etməsi onun cəzalandırılması üçün bir bəhanə olub. Onu Məmməd İbrahimin yastığının altına bıçaq qoyulduğuna etiraz etdiyinə görə cəzalandırıblar. Əfqanın özü bu fikirdədir deyə Leyla Mustafayeva qeyd edib. Elmar Vəliyevi ölümdən qurtaran polis danışdı. O, gözündən zədələnməsi haqqında məlumat verib. Daxili orqanlarımdakı fəsadlar aradan qalxdı. Ciddi müalicə dövrü keçdim. Sağlığımda əsas problem sol gözümün görmə qabiliyyətinin ciddi itməsidir. Bunun üçünsə həkimlər əməliyyatın tez olduğunu deyir. Ümumilikdə durumum yaxşıdır. Bu sözləri Gəncə şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı təşkil olunan sui-qəsd zamanı ağır yaralanan polis əməkdaşı Qasım Aşbazov söyləyib. O, gözünün müalicəsi üçün bu günlərdə Rusiyanın paytaxtı Moskvada olduğunu deyib. 3 gün əvvəl Moskvada məşhur akademik Fedor adına institutda müayinə olundum. Sol gözümdə görmə qabiliyyəti çox azdır, çünki güllə gözümü ciddi zədəliyib. Həkimlər bildirdi ki, pessimist olmağa dəyməz. Bir neçə ay sonra əməliyyat olacağım. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Bakı Şəhər İcra Hakimiyyətində yeni təyinat olub. İcra Hakimiyyətinin mətbuat xidmətinə yeni rəhbər təyin edilib. Şəhər İcra Hakimiyyəti başçısının səlahiyyətlərini icra edən Eldar Əzizovun imzaladığı əmrə əsasən, meriyanın mətbuat xidmətinin işini fəallaşdırmaq, xidmətin tərkibini bilikli və bacarıqlı gənclərlə gücləndirmək məqsədi ilə Əliyevə Ayna Bəxtiyar qızı Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətinə işə qəbul olunub. Qeyd edək ki, Ayna Əliyeva gəncdir. Bu təyinata qədər Heydər Əliyev mərkəzində mütəxəssis kimi çalışıb. Xatırladaq ki, Eldar Əzizov bundan əvvəl də Bakı Şəhər İcra Hakimiyyətində kadr islahatları həyata keçirib. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.